Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbət ölkədə yaşayan qardaşları salamlayıram. Gördüyünüz kimi bugün Əlibərdə yəhər bazarla Noruz qardaşın yəhərlərini çəkirik. Deməli... Ha, gözəl qardaş. Ha, bilirəm, mən çəkilişdəyəm, Bərdə bazarındayım. İndi bir 5 dəqiqə tutur. Bizə dəqiqə. Ha, deməli, dəyərli izləyicilərimiz, gözəl qardaşlar. Moruz qardaşın yəhərlərini çəkirik. Bütün yəni bölgələrimizə göndəriş var. Moruz qardaşa zəng eləyəsiniz. Birbaşa. Hoptaboy da satışımız var. Ünvanımız Təzə Bazarda. Ha, Noruz baba. Ha, Noruz baba. Nə bilim, 5 dəqiqə çıxıram. Gəldim. Ha, Noruz. Sənə təsəvvür, çək. Neçədə onun qiyməti? 40 manat. Daha... Bağlısın, Allah, 60-70. Bütün nə istəsəniz Noruz qardaşlar, yəni, ala bilərsiniz. Ələqə nömrəsində... Əşətli boylu olsun, qardaş. İki qat dərəcəsində. Ələqə nömrələsində deyəcək, 051 051 359 66 11. Deməli, gözəl qardaşlar, istənilən ünvana da indi 5 manatlıq aynı oyuna yox ha. Yəni 50 manata qədər, yəni yol pulu bu kişilikdir. Ondan sonra da yəni göndərəcək ünvanınızı. Zəng edin, WhatsApp-da yazın, nə istəyirsiniz, çəkin, atın. Real alıcı. İnşallah. Real alıcı gəlsin, zəng edəsin. Bir də burada biz keçən həftə qayçı çəkmişdik. Qayçı, o qayçılar durur mu? Reklamdır. Qayçı görür, at kəlpətini. Ha. Qanunu at kəlpətini. Maldırla atmaq. Atın əyrin yonmaq üçün, qəşək, raşdı. Qanunu da açsın, da bu, bir tərəfin narındır, bir tərəfi iridir. Yon nalladın, nallamamış ki, olursan, sonra bundan görün başı gəlmək. Qiyməti səhvələməmsə 40 manat idi. Bəli, bəli. Bir dənəsi. Bir dənəsi 40 manat idi. Yəni, nə istəsəniz, Noruz qardaşa zəng edin, birbaşa göndərsin ünvanınıza. Bugünlük... Bugünlük bu qədər. İkisinin 5 malı mən anlamadım. Bugünlük bu qədər. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Xeyirli uğurlu olsun. Allah canınızı sağ eləsin. Hal-hazırda. Oh, fuck, don't wait till I'm about to roll up, Kevin.